Hörmətli YouTube kanal izləyicim, əgər izləyirsənsə söz vermişdim sizlər üçün endirmə edəcəm. Ona start vermişəm. İndi bir məhsulu daha çox münasib qiymətə, həqiqətən də həm keyfiyyətli məhsul, həm də münasib qiymət olacaq. Vaxtım var, izlə, məhsulu tanıdım. İlk öncə ünvanımızı deyim. Bakı şəhərində iki yerdə Manatoliya mağazasının filialı var. Bir hal-hazırda gördüyünüz mağaza, hansı ki Əhmətlidə yerləşir. Bakı Kino Teatrının üzbəüz Manatoliya mağazası Əhmətlidə. İkinci filialımız isə 28 may metrosunun çıxışında çox yaxın 2 dəqiqəlik məsafədə Süleyman Rəhimov 184 ünvanı və onu da qeyd edim ki, 28 may metrosunun ikinci çıxışından Cəfər heykəli istiqaməti çıxanda o istiqamətdədir və kanalımızda da digər sosial şəbəkə səhifələrimizdə də ünvan tanıdan videomuz var. Oradan baxa bilərsən. Bax, gördüyünüz qrafinlər, şüşə qrafinlərdir. Həqiqətən də izlə, gör necə bir endirim eləyəcəm də. Bəyənməsən də problem yoxdur. Daimi izlə, başqa məhsullar olacaq, amma bəyənəcəyindən əminəm. Orada bir dənə bəyən işarə vurar, bəyən işarəsi vurarsan. Bəyənməsən yaz bəyənmirəm, nəyini bəyənmirsən onu da deyərsən. Mən o bəyəndiyindən gətirim. Bax, bu gördüyüm məhsul 19 manat 90 qəpik. Bizdə endirimdədir. Bir daha yaxından. Çünki uzun metrajlı video eləyirəm ki, YouTube səhifə izləyicilərimiz üçün rahatca baxa bilsinlər. Bax, içərisində süzgəcinə qədər var. Bax, paslanmayan metaldan da görüntüsü də gözəl. 19 manat 90 qəpik olan məhsulu izlə gör necə indi endirim eləyəcəm. Bax, hər birini endirim eləyəcəm. Tək qiymət eləyəcəm hamısını. Tək qiymət. Bax, bu da 19.90-dan 14.90-a endirim olub. İndiki endirimi görəsən ki, necə eləyəcəm. Buna bax bir dənə özəlliyinə. Bax. Görürsən 360 dərəcə dönür. İçərisi əlbəttə dolu olan çox maraqlı görsənir. Sonra bu gördüyünüz var. Bax bu formada. Bu da 19.90 olandır. Bundan da az sayda qalıb. Amma həqiqətən çox şəffaf, keyfiyyətli şüşələrdir, zövqlü. Bu gördüyünüz bu formada olanı var. Bu gördüyünüz bu formada olanı var. Bayaq tanıtdım. Məhdud sayda sizlər üçün seç, al hər birini. Bax bu gördüyünüzün hər birini. 7 manat 50 qəpik. Şok bir qiymət eləmişəm. Kameraman belə şoka düşdü. Kamera silkələndi. Seç, al gördüyünüz məhsulları. 7 manat 50 qəpiyə gəl, əldə et. Məhdud saydadır. Instagram və TikTokda paylaşmıram. Bir dənə YouTube'da paylaşıram bu videonu. YouTube izlədin, gəlib mütləq şəkildə videonu göstərməlisən. Çünki hər gün mütəmadi endirimlər olur YouTube kanalı üçün. Kassada olsun ki, kassir xanım bilə bilməz. Ona görə də videonu göstərib, təqdim eləyib bu qiymətdən əldə eləyəsən. Necədir, bəyəndin? Bir dənə xahiş edirəm, bəyənini də vur, yorum yaz. Bax gör, davamında sizlər üçün nələr eləyəcəm. Sırf elə bir kütlə olacaq ki bizdə, elə bir izləyici olacaq ki, elə bir komanda olacaq ki, mən də onlar üçün daimi, mütəmadi videolar çəkib şok qiymətlə sizlərə məhsullar təqdim eləyəcəm. Gəldin aldın, gəlmədin qaldın.